Ekologiya və Təbii Sərvətlər Nazirliyi hər kəsi sudan səmərəli istifadə etməyə çağırır. Su ehtiyatlarımız məhduddur və onlar mühafizə olunmalıdır ki, su qıtlığı ilə üzləşməyək. Azərbaycanda əhalinin su təchizatında, su varmada, sənayedə və digər sahələrdə istifadə olunan əsas su mənbələri çaylar və yeraltı sulardır. Suya qənaət edilməməsi və suyun nəqli zamanı 50% dək itkiyə yol verilməsi çaydan daha çox su götürülməsinə və bəzən onların qurumasına səbəb olur. Unutmamalıyıq ki, çaylarımıza xüsusi diqqət göstərməyin vacibliyini qeyd edən ümumili liderimiz Heydər Əliyev demişdi. Qoy çaylarımız qurumasın. Su ehtiyatlarımızın tükənməsinin qarşısını almaqla onu gələcək nəsil üçün qoruyub saxlamaq məqsədi ilə sudan istifadəyə yeni yanaşma bu istiqamətlərdə olmalıdır. Məişətdə və iş yerlərində sudan yalnız lazım olan qədər istifadə edilməsi, su kranlarının uzun müddət lazımsız açıq qalmasına yol verilməməsi və ya onların nasaz olması hallarının qarşısının alınması. Ağac və bitkiləri suvararkən suyun cərgələrlə axıdılması metodlarından imtina etməklə damcılama və digər müasir metodlardan istifadəyə üstünlük verilməsi. Su təchizatı qurğularının vaxtlı-vaxtında təmir edilməsi və suyun sistemdən kənara axıdılmasının qarşısının alınması. Sənayedə sudan təkrar istifadəyə geniş yer verilməsi. Ekologiya və Təbii Sərvətlər Nazirliyi hər kəsi sudan səmərəli istifadəyə və su resurslarımızın qorunması sahəsində birgə fəaliyyətə çağırır.